Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində mühüm əhəmiyyətə malik yol infrastrukturu layihələrinin icrası uğurla və sürətlə davam etdirilir. Bu istiqamətdə Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan və işğaldan azad edilmiş ərazilərimizin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq yol infrastrukturu layihələrindən biri sayılan Tərtər-Ağdərə avtomobil yolunun inşasından start verilib. Layihə üzrə söz gedən avtomobil yolunun uzunluğu 24,2 km, torpaq yatağının eni 15 metr təşkil edəcək. Tərtər-Ağdərə avtomobil yolu 2-ci texniki dərəcəyə uyğun 2 hərəkət zolaqlı olmaqla inşa edilir. Hazırda avtomobil yolu boyunca deformasiya uğramış örtüyün və yol əsasının, bəzi hissələrdə yararsız gruntun çıxarılması, yol yatağının genişləndirilməsi, torpaq yatağının, hamarlayıcı qatın və əsasın alt qatının tikintisi işləri aparılır. Bundan başqa inşa edilən yol boyunca suların ötürülməsini təmin etmək məqsədi ilə layihədə nəzərdə tutulan müxtəlif diametrlərə malik su ötürücü boru və düzbucaqlı su keçidlərinin inşası da aparılır. Tikinti işləri inşaat normu və qaydalarına uyğun həyata keçirilir, işlərin tərtib olunmuş qrafika uyğun yekunlaşdırılması üçün əraziyə lazımı sayda qüvvə cəlb edilib. Yolun inşası rahat gediş-gəlişi təmin etməklə yanaşı, yol boyu sosial-iqtisadi inkişafa da müsbət təsir göstərəcək.